sadə vətəndaşın ay ərzində qazandığı ilə millət vəkili qazandığı arasında çoxlu fərq var, böyük fərq var. Sizcə bu normaldır? Əlbəttə ki, normal deyil. Ümumiyyətlə, razısınız millət vəkilləri fəaliyyətindən? Tam olaraq, eləsi var ki, razıyam, eləsi var ki, yox. Məsələn, kimdən razısınız, kimdən yox? Tam olaraq hamısını tanımıram. Razı olduğunuz adları deyə bilərsiniz? Razı olduğum belə ümumi işlərindən görmüşəm, amma adlarını tam olaraq bilmirəm. Yəqin sosial şəbəkədə paylaşmalarından görmüşsünüz, ona görə. Hə, elə. Bir kəsib küsubun maaşının qeydində qalsınlar, sonra öz maaşlarını tələb eləsinlər də. Onların kəsib küsublardan xəbərləri var, iş yeri azdır, 300 maaş pul alırlar. Onlar 1500 maaş maaş alırlar, hələ giləylənirlər, 5 dəfə bizdən çox alırlar, hələ giləylənirlər də. Fəaliyyətində razı deyilsiniz, belə görürüm. Əlbəttə razı dögrəm. Xeyr olaya, mən ac olmalıyam, otoq olmalıdır, hələ giləylənməlidir də. Belə şey olur. Məncə bu qədər fərq olması normal deyil, amma vəzifə cəhətdə onlar daha çox maaş almalıdır, bu düzgündür, amma sadə vətəndaşların da maaşı qalxsa daha yaxşı olar. Amma bəzi millət vəkili hər də çıxış edərək öz maaşlarının artırılmasını istəyir. Sizcə bu nə qədər doğru bir istəkdir? Məncə millət vəkili millətin maaşının artmasını daha çox istəsə daha yaxşı olar. Mən düşünürəm ki, biraz nisbət daha yaxın olsa daha yaxşı olar da. Məsələn, deputatlar hər zaman çıxışlarında bildirir ki, bizim maaşlar, bəzi millət vəkilləri sözsüz, öz maaşlarını artırmağını istəyirlər. Sizcə bu nə dərəcə doğru bir istəkdir? Görürəm, bilmirəm, onların xərcləri daha çox çıxır, ona görə daha çox əmək haqqı arzulayırlar. Yəni, belə deyək də, o çıxarların gəlirlərinə görə qura bilsələr, düzgün hesablaya bilsələr, yəqin ki, çox artırmağa da ehtiyac olmaq. Düşünürəm ki, normaldır. Bəs sadə vətəndaşlar da bu istəkdən çıxış etsin, sizə haqq edirlər? Sadə vətəndaşlar, düşünürəm ki, bugün ölkədə Allah şükür yaxşıdır, normaldır. Yəni, insanların yaşayış səviyyəsi biraz da daha yaxşı olsa, biraz da əməklərində artım olsa, pensiyalarda artım olsa daha yaxşı olur. Demək olar ki, onlar haqlıdırlar. Çünki yəni, bu dəqiqə hər şeyin bağlaşdığı bir vaxtda, yəni metrolar, istəyir gediş haqqları, istəyir digər məhsullar bağlaşdığı vaxtda, məncə haqlıdırlar. Bəs digər vətəndaşların əmək haqqıları azdır, amma millət vəkilləri daha çox tələb edirlər. Bu nə qədər doğru bir istəkdir? Niyə vətəndaşlara tələb edir?